qazinin də belə yani evin sökərləri. Mən görməmişdim ki, belə qazilərin evin söküb palatkada yaşatdıralar. Dörd başı ailə qalmışıq qışın günündə çöldə. Qarı var, şaxtası var. Allah bu zulmü vallah götürməyəcək. Saatlı rayonundan olan şikayetçi Hüseyin Əliyev bildirir ki, o 1-ci Qarabağ müharibəsində iştirak edib və yaralanıb. 2-ci qrup əlil olan şikayetçiye daha sonra 3-cü qrup əlillik təyin olunub və təqaüd alıb. Vətəndaş əlavə edir ki, 2012-ci ildə qazilər və şəhid ailələri üçün tikilən ev üçün növbəyə yazılıb. 2021-ci ilin may ayında ona ev veriləcəyi bildirilərək, yaşadığı evini söküblər. Daha sonra isə komissiyadan keçmədiyini və əlillik təyinatının ləğv olunduğunu qeyd edərək ona əlillik verilməyəcəyi deyilib. Məsələ ilə bağlı Saatlı rayon icra hakimiyyəti və digər qurumlara müraciət etməsinə baxmayaraq vətəndaş nəticə görmüyüb. Şikayətçi ölkə başçısı İlham Əliyev, 1-ci vitse prezident Mehriban Əliyeva və adiyyatı qurumlara müraciət edərək məsələnin diqqətə alınmasını, sökülən evinin yenidən tikilməsini xahiş edir. Mənim evimi söküblər, hal-hazırda, mən palatkada yaşayıram, xahiş eləyirəm prezidentdən, Mehriban xanımdan, nə bilim, bu evi sökən adamlardan gəlsin, mənim evimi bərfa eləsin, mənim heç bir onlarla deyim yoxdur. Yəni, mənim öz sökdikləri evimi tiksinlər, mənə artıq ev lazım dör. Sizdən artıq dərəcədə xahiş eləyirəm. Qışın günüdür, qabaqdan qış gəlir, qarlı, şaxtalı havalar gəlir. Mən çöldə qalmışam. 3 ay ağacın altında yaşamışam. İndi də palatkadan özümə ev tikmişəm yalanlar. Onda içərisində heç bir ailə yaşaya bilməz. Mənim ailəm, uşağım hamısı dayısının, qardaşının evində yaşayır. Mən tənha qalmışam. Hüseyin 1-ci Qarabağ müharibəsi iştirakçısıdır. Qazidir. 2-ci qrup əlil olub vaxtı ilə. Sonradan onun əlilliyin 3-cü qrup ilə əvəz ediblər. Prezident təqaüdü alıb və ev növbəsində 2012-ci ildən bu Hüseyin ev növbəsində durub. Əlil kimi, Qarabağ qazisi kimi bunu ev növbəsində alıblar. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi tərəfindən ki, sənə ev tikəcük. Bu məqsədlə də gəlib Hüseyinin evini söküblər. Alababat evi var idi, yaşamaq üçün, öz ailəsinin qışın günündə yaşamaq üçün, yayda, qışda bu ev bitirə düzəlmişlər. Amma gəlib bunun həmin evini söküblər, bax ki, sənə təzə ev tikəcük. Belə bax, bu cür fundamentində döküblər bax bura. Yalnız bax, Hüseyin evini sökəndən sonra həmin yerdə, bax belə bir yalnız yerdə evin fundamentin döküblər yerə ki, sənə bunun yerində ev tikəcük. O vaxtdan da, deməli, haradasa 2021-ci ilin may ayından təxminən bu evi söküblər, yerində bu budur. Bugün də deməli 2021-ci il dekabrın bugün ayın deməli 4-üdür. 5-idir. Dekabrın 5-idir. Hələ də sən yıl çöldə qalmamaq üçün yayda bu həyətdə yatırmış. Havalar soyandan sonra belə bir yer düzəldib ki, orada yaşasın, bir təhər qışı çıxsınlar. Ki, ümid edən yaşayırlar bu vaxta kimi ki, gəlib bizim evimizi tikəcəklər, müraciət eləmədiyi təşkilat qalmayıb. Saatlı rayon icra hakimiyyətinə, prezidentə, Mehriban xanıma, Əmək və Əhali Sosial Müdafiəsi Nazirliyinə, bütün təşkilatlara müraciət eləyiblər. Ombudsmana, yəni ki, böyük bir kağız yaranıb ki, bu Hüseyin ilə yazıblar, heç bir tədbirdə görən yoxdur. İndi qışın günü bunlar qalırlar belə bir vəziyyətdə. Əsas kimi də nəyə göstərirlər? Bir də onu da deyim ki, deməli bu adamın evin, bu adamı 2012-ci ildə qeydə alıblar dediyim kimi, təkrar edirəm yenə də. 2021-ci ilin may ayında da evin söküblər ki, sənə ev növbəsindəsən, gəlib sənə ev tikəcük. Deməli, aradan bir xeyli keçəndən sonra 7 iyul 2021-ci ildə bunun evi söküləndən sonra bunun əlilliyini ləğv eləyiblər. Və deyirlər ki, bəli, sən komissiyadan keçməmsən, sənə ev düşmür. Qeyd edək ki, videoda səsləndirilən fikirlərə görə Kanal 13 məsuliyyət daşımır və hər zaman olduğu kimi qarşı tərəfin fikirlərini də səsləndirməyə hazırıq.